Noyabrın 4-də güclü yağış yağacaq. Milli Hidrometeorologiya Xidməti bildirir ki, sabah Bakıda və Abşeronda havanın dəyişkən buludlu olacağı, gün ərzində tutulacağı, yağış yağacağı, yarımadanın bəzi yerlərində yağıntıların leysan xarakterli intensiv olacağı gözlənilir. Cənub-şərq küləyi əsəcək. Temperatur gecə 9-13, gündüz 15-17 dərəcə isti, atmosfer təzyiqi isə 769 mm civə sütunu olacaq. Naxçıvanda da sabah bəzi yerlərdə ara bir yağış və güclü yağış yağacaq. Temperatur 16-19 dərəcə isti olacaq. Azərbaycanın bəzi rayonlarında yağış yağacaq. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacaq. Şimşək çağacaq, dolu düşəcək. Axşam qərb rayonlarında yağıntılar tədricən kəsiləcək. Ara bir duman olacaq, mülayim şərq küləyi əsəcək. Temperatur gecə 6-11, gündüz 17-21, dağlarda gecə 0-5, gündüz 5-10 dərəcə isti olacaq.